Müəlliflə tanışlıq. İvan Krılov. İvan Andreyeviç Krılov teatrda opera tamaşasına baxırdı. Yanındakı kürsüdə əyləşənin musiqisevər olduğunu anlamaq çətin deyildi. O teatrda yalnız olmadığını unudub, tamaşa başlayandan bəri ifaçılarla birlikdə oxuyurdu. Cana yığılmış Krılov sakitcə, biabırçılıq, dedi. Bu söylədiyiniz mənə aiddi, yanında əyləşən oxumağını saxlayıb ondan soruşdu. Siz necə belə düşünə bilərsiniz? Krılov cavab verdi. Bu, səhnədəki cənablara aiddir. Onlar sizi dinləməyə mane olurlar. Krılovun yaradıcılığı Rus təmsilinin zirvəsi səviyyəsinə yüksəlmişdi. Onun təmsillərinin böyük tərbiyəvi əhəmiyyəti vardı. O, atalar sözü, nağıl və məsəllərdən məharətlə faydalanmış və əsərləri Rus ədəbi dilinin inkişafında mühüm rol oynamışdı. Krılovun əsərləri bir sıra dillərə tərcümə olunmuşdu. Təmsilləri Azərbaycanda da geniş yayılmışdı.